1991 yılında anadan olup 18 yaşı biten de her bir hizmete gidip 2010 yılında her bir hizmete gidip oradan gizir vazifesinde çalışıp her bir hizmete kurtarıp geldi, her bir poliste işledi, oradan gitti, öz karşısına her bir yer. Tıkovuşan, Talış, Ağdar istikametinde. Tıkovuşan alındı, Talış alındı, Ağdar istikametinde vuruldu. Sniper, düşmanı sniper edilmesi. Elinden gelen kömeği hükümet edeyim. Sağ olsunlar. Sağ olsunlar, her yerden kömeği edeyimler. Maraqlandı. İsayeva Ayten Vahid kızı, Akrayın Qum Bələdiyyəsinin sədir müavini vəzifəsində işləyirəm. Bir il yeni təzə gəlmişəm mələ işə. Deməli, bizdə abadlıq işləri görülür. Yəni, büdcəmiz nəyə imkan verirsə, ona uyğun edirik. Bu yaxınlarda Çınarlı kəndi var, dağların düşündə yuxarıdadır. Çınarlı kəndinə daş döşənibdir. Tam da yox. Elə bir kənd sakinlərinin nə qədər özləri, nə qədər hansı yeri istəyirlərsə, daha çətin bir yeri oranın daş döşənibdir. Hal-hazırda gözəl istifadə olunur. Pandemiya ilə əlaqəli olaraq, yəni çox da belə yığıncaqlar belə keçirilmirik tək-tək. O, bu daş döşənəndə də yenə kənd cəmatı özləri köməklik göstəriblər. Mal materialı biz versək də, ancaq kənd cəmaatının əlinin öz əməyi olub, əl işləyib, özlər bir yerdə eləmiş, öz zəhmət haqqı ilə yerdə ediblər. Ara yollara qrabiz tökülür, çınqıldaş, hər il tökülür. Yeni körpü Çınarlı kəndində körpü sel gəlib, körpü uçmuşdu, yeni körpü salınıbdı. Şagirdlərimiz hər il, heç olmasa ən aşağısı 2 nəfər, 600-dən yuxarı toplayanlar olur. Bu ildə bütün bir nəfər qəbul olunub ali məktəbə. Kim ali məktəbə sənəd veribsə, hamı qəbul olunubdur. Yəni, müəllimlərimiz güclüdür, uşaqları yaxşıdırlar, uşaqları savadlıdırlar. Əhalimizdə çoxu fərdi təsərrüfatla özləri məşğul olurlar. Cavanlar, usta belə də gedir, rayonda iş yerlərinə belə gedirlər, şəxsi özlərdir. Baxcamız bir ildir bərpa olunubdur, tam sökülür. Təmir oldu. Qaxları cüda hakimiyyəti tərəfindən, köməkliyi, Musa müəllimin köməkliyi ilə. Yəni, bütün bu işlərdə də Musa müəllimin daş döşənir, Musa müəllimin də özünün köməkliyi olubdur. Yəni, büdcəmiz nəyə imkan verirsə, biz də çalışmışıq ki, nəsə eləyək. Ramazanov Şakir Məmməd oldu, Qaxrayın Qumkəndi İzbat Ərazi Dairəsinin nümayəndə müavini. 23 yıl işləyirəm. İzbat Ərazi Dairəsi 4 kənddən ibarətdir. 3000-ə yaxın əhalimiz var. Kəndlər ümumi götürülüyəndə. Kənddən də savadlı kadr potensialı var. Ancaq həmən işlədiyi, oxuduğu sənətə görə iş axtaranlar çoxdur. Yəni, diplom əlindədir, dedi təhli işləyir. Hansısa bir orta ixtisas təhsili mütəxəssislərimiz də var. Rayon İcra Hakimiyyəti tərəfindən də kəndimizdə olunan hansı bir yardımları zədif gətirib paylayırıq. Ahali arasında bunlar tam qaydası ilə hansı kəsib ahaliyə verir. 65-75 nəfər ahaliyə, məsələn, bu yaxınlarda sosial ehtiyacı olanlara, yəni 50 invalid, kimsəsizlər olur. Xəstə, şəhid ahalilərinə hər cür yardımlar göstərilir və hemen yardımlar yerinə çatdırılır. Məşğulluq idarəsində müraciət olunanda da onlar da öz tövbələrini göstərirlər. Məşğulluq idarə tərəfindən məsələn kasıb ahalilərə mal qala verilib, qoyun verilib, il boyunca mal verilib. Onlar, yəni təmənnəs verilibdir. Gəlib öyrənilir yerində, otluq yeri hansısa. Hər ahaliyə məsələn 21 bağış, 21 bağış, 4 mal, 2 mal verən ahalilər var. Ardıcında gəlib yoxlayırlar. Yəni kənd daxilində hansısa bir bayaqsız şikayət baxımından da bizdə 3-cü, 4-cü günə, 5-ci günə ailənin görüşümüz var. Uzaq kəndlərə gedib özümüz görüşüyor. Yəni, zəng edirlər ki, arayış lazımdır filan, deyəm, sən evdən çıxma, yəni vaxt varsa göndərsin. Bu yerləri, yəni, ahalinin istəyinə uyğun, onların vəziyyətlərinə uyğun, şəraitlərini qurmağa çalışırlar.